Yevlaxda polis avtomobili Kür çayına aşıb. Hadisə bugün səhər saatlarında rayon ərazisindəki körpüdə qeydə alınıb. İçərisində 4 nəfər Yevlax rayon polis şöbəsinin əməkdaşı olan Fiat markalı xidməti avtomobil Kür çayına düşüb. Hadisə nəticəsində 25 yaşlı polis serjantı Kamran Məmmədov həlak olub. Onun meyti avtomobil sudan çıxarılan zaman çaya düşüb. Digər 3 polis əməkdaşının həyatı üçün isə təhlükə olmadığı bildirilir. Dünyasını dəyişən polis əməkdaşının axtarışları Kür çayında davam etdirilir. Qeyd edək ki, 25 yaşlı polis əməkdaşı subay olub. O 3 ildir Yevlax rayon polis şöbəsində çalışırmış. Qəza hadisəsi polis əməkdaşları Şəki şəhərinə gedərkən baş verib. Faktla bağlı araşdırmalar davam etdirilir.